Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti Aygün Kazımova da qəzada dünyasını dəyişən Oktay Əliyev barədə yazıb. Yenilik az xəbər verir ki, müğənni bu barədə Instagramda paylaşım edib. Çox üzücü bir xəbər. Azərbaycan incəsənətinə daha bir ağır itki. Əziz dost, sevimli insan Oktay Əliyev faciəvi şəkildə vəfat etdi. Allah övladlarına, əzizim Dilarə xanıma səbr versin. Allah rəhmət eləsin. Amin.